Son günlərdə yayılan bu xəbərlər diqqət çəkir. Belə ki, Qarabağa qayıdan sakinlərə kubça niyə verilmir sualı gündəmdədir. Azad olunmuş ərazilərdə öz dədə-baba torpaqlarına yaşamağa qayıdanlara mənzillərin çıxarışlarının verilməməsi, onlarla sadəcə müqavilə imzalanması ilə bağlı xəbərlər yayılıb. Əmlak Məsələləri Dövlət Xidmətindən APA'nın sorğusuna cavab olaraq bildirilib ki, qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi tərəfindən müvafiq normativ hüquq aktının layihəsi hazırlanıb. Qeyd edilib ki, layihə qüvvəyə minəndən sonra sözü gedən yaşayış sahələri üzərində vətəndaşların hüquqlarının dövlət qeydiyyatının aparılması məsələsinə baxılması təmin ediləcək.